sırada Wi-Fi şualları ilə bağlı. Ümumiyyətlə, mobil cihazlar, smartfonlar, əsas da Wi-Fi cihazı olan modemlər. Bunların şuası nə qədər təhlükəlidir? Adətən internet bizdə yaxşı tutsun deyə, tutalım, yataq otaqlarına gətirib çəkirlər, həmin modemi qoyurlar və yaxud da yatanda mobil cihazları yanımıza qoyub yatırıq. Əslində bu, xeyli dərəcədə təhlükəlidir. Səbəblərini və nəticələrini mütəxəssislər izah edir. Baxaq. Keçirilən Wi-Fi söndürürsün. Xeyr. Yox, açıq 24 saat açıq var. Saat 2-ə qədər baxıram, sonra telefon söndürüb qoyuram da. Demək olar ki, hamının evində Wi-Fi aparatı var. Şuasının ziyanı barədə isə yəqin ki, çoxunuz düşünməmisiniz. Wi-Fi şuası uşaqlar üçün daha təhlükəlidir. Körpə uşaqlara çox yaxın olarkən, davamlı olaraq bir elektromagnet şualanması olarsa, yuxu pozğunluqları, əsəbilik, diqqət əskikliyi kimi problemlərin olması ilə bağlı dünya alimləri qeyd edirlər. Wi-Fi-nin intensiv istifadəsi böyüyən orqanizmdə uşaqlarda əlbəttə müəyyən təsirlər göstərə bilər. Mümkün qədər kompüterin, daim işlənən vasitələrin İndi telefon xaric. Yaxşı olar ki, birbaşa həmin o şunurların, xətlərin özündən istifadə eləmək məqsədi uyğundur, nəinki Wi-Fi-da. Mütəxəssislər deyir ki, Wi-Fi modemindənsə mobil telefonların şuası daha təhlükəlidir. Radio şualanma yalnız yüksək tezlikli şualar, onlar hüceyrələrin bioritmi poza bilir. Ən təhlükəli şualar ionlaşdırıcı şualardır ki, bunlar radioaktiv şualardır, alfa, beta, gamma şualar. Mobil telefonların yaydığı şualar, dalğalar daha təhlükəlidir, nəinki Wi-Fi modemindən. Müqayisə aparsaq, bir mobil telefon, iki modem və bir neçə notebooka bərabərdir. İnternet dövründə sözü gedən qurğularsız keçinmək də mümkün deyil. Müxtəlif ölkələrdə aparılan araşdırmalar isə fərqli fikirlər ortaya çıxarır. Kanada alimlərinin rəyinə əsasən, insan orqanizmasına bu radio dalğaların tezliyinin təsir etmə gücü yox dərəcəsindədir. Amma bunun əksi olaraq Amerikada bəzi universitetlərdə araşdırmaçılar deyir ki, uzun müddət insan orqanizmi bu, insanda müəyyən xroniki yorğunluq, əsəb pozğunluğu, müəyyən stres bu kimi hallara yol açır. Əlbəttə ki, texnoloji qurğuları ziyansız adlandıra bilmərik. Sadə qaydalara əməl etməklə onlardan qorunmuş ola bilərik. Çox vaxt insanlar yataq otağında yerləşdirir və gecələr müxtəlif kinolar izləyir, rahat bir vaxt keçirir. Tövsiyə olunur ki, yataq otaqlarından uzaqda yerləşdirilsin. Müxtəlif qadjetlərin işıqları, dəyişən, sayrışan işıqlar, bunlar özü sağlamlığa bir mənfi təsir göstərə bilir. Bu, yuxu rejiminə mütləq şəkildə təsir edəcəkdir. Mobil qurğulardan aşırı istifadə etməmək tövsiyə olunur. Modemdən istifadə etmədikdə söndürün. Əks halda o yenə də şua yayacaq. Onları həm özünüzdən, həm də gözünüzdən uzaqda tutun. Yəni, bunun heç birini qadağan etmək, istifadə etməyin demək qeyri-mümkündür. Günümüz bunlardan asıldı, amma heç olmasa məsafə olaraq, ən azı günün işləyi olmayan saatlarında onu məsafə olaraq bizdən uzaq tutmaq lazımdır. Məsələn, axşam yatırsınız, düzdürmü? Wi-Fi modemini toqdan çıxarmaqda fayda var. Əgər çox önəmli bir işiniz yoxdursa, vacib deyilsə, yatırsınızsa, bütün ailə sükut rejiminə qərq olursa, onun orada boş-boşuna işləməsinin heç bir əhəmiyyəti yoxdur. Əksinə, şua yayır. Heç olmasa yatanda söndürün ki, o modemlər özləri də qızır da bütün günü. Bütün gün işləyir fasiləsiz olaraq, o soysun, biraz aparat da dincəlsin. Yazığın nə qədər əşyə olsa da, cansız olsa da, onların da soyunmasına, sakitləşməsinə ehtiyacı var. İşlədilməyən məqamlarda toqdan çıxarılması dövsiyə olunur. Bir də yatanda yataq otağınızın, çarpayınızdan uzaq tutun telefonları. Düzdür, bunu etmək hər zaman mümkün olmur, amma mümkün qədər. Hələ də evdə az yaşlı varsa, uşaq varsa, burada iki qat diqqət eləmək lazımdır. Çünki onların kəllə, beyin sümüyü çox qalın olmadığına görə biz böyüklərdən daha çox təsir eləyir. Ona görə də bu məsələdə daha həssas olmaq lazımdır, deyir mütəxəssislər.